Necəsiz dostlar? Baxıram mənə tez-tez videolar atırsınız. Bloger Sevinç Hüseynova ilə Afət Fərmanın qızı ilə davasını göndərirsiniz videolar. Mən də görürəm. Kör deyiləm ki, göndərməyin. Göndərmənizə gərək yoxdur. Fikrimi bilmək istəyirsinizsə, zaten Afət Fərman qızı ilə bizim heç bir dostluq münasibətimiz olmadığını və 4 ildir o mənə deyib, mən onun cavabını necə lazımdır vermişəm. Bu mənim pozisiyam burada bəllidir. Ona görə burada fikir bildirməyə ehtiyac yoxdur. Sevinç xanıma gələndə isə, bəli, əzizim Seva, sənə bax bu yolda, bu keçdiyi yolda. Çünki Afət Fərman qızının prosedurları hələm bitmir. Dünyada müharibələr bitir, məhkəmələrdə hökm oxunur, bitir. Bunun prosedurlarında bitmir. Bu qadında biraz paranoyaklıq var. Bu arada paranoyak bir xəstəlikdir, bu təhqir deyil. Hələ sən yolun başındasan, ona görə mən nə deyə bilərəm? Əzizim Seviçka, sənə səbir diləyirəm. Sənə bu yolda yalnız və yalnız səbir lazım olacaq. Ən böyük ehtiyacın səbir olacaq. Hələ sənin şəkillərin başqa bir insanlarla bir yerdə paylaşılacaq. Sonra sənə zəng olunacaq. Deyiləcək ki, balamın ölmüşü, bunu mən eləmirəm. Sənlə mənim aramdakı qalmaqalı fürsət qovlayıb əyri qılça gözü çaş elətdirir deyəcək. Biraz vaxt keçəcək, sənə deyəcək ki, səni də o öyrədir, mənim üstümə qaldırır deyəcək. Mən bir şey bilmirəm ki, insan kiməsə söz deyəndə adı ilə, familiyası ilə müraciət edir. Düzdürmü? Əgər sən birinə əyri qılça gözü çaş deyirsənsə, onun adını da denə. Familiyasına da denə. Çünki Vəfa dedin, məhkəmədə dedin ki, mən Vəfa Şərifova yox, Vəfa zamanlı demişəm. Sən bu əyri göz, nə bilim, əyri qılça, əyri ağzı, bunu kimə dediyin adın çək də. Zaten əgər haqlısansa, sən bunu deməkdən çəkinməməlisən. Məhkəməyə verəcək, gəlib deyəcəksən ki, baxın, nə, səhv demişəm. Axı, yoxdur belə bir adam. Başa düşürsünüz, insan ad çəkmir nə vaxt? Şər, böhtan atdığı zaman. Doğruları söyləyəndə doğruda niyə ad çəkməyə qorxasan ki? Bu məsələ bir kənarda. Ad çəkilmir o halda ki, şər, böhtan atılır. Bitti. Doğruları söyləyən insan ad çəkər. İndi Seviçka, hələ sən çox şeyləri, hələ aylarla, illərlə sənin bu afət prosedurları bitməyəcək. Ona görə də sənə mən səbir diləyirəm. Hələ səni başqaları ilə də arabı vuracaq. Başqa şeylər eləyir, bunu da Seva eləyir. Sevaya da filənkəslər öyrədir, deyəcək. Yəni bu xəmir. Məndə 4 il su apardı. İndi səndə neçə il aparacağını Allah səbir versin.